gün səhər saatlarında Xarkova soxulan Rusiya işğalçı qüvvələri cəmi bir neçə saat ərzində Ukrayna silahlı qüvvələrinin və ərazi üzünün müdafiə dəstələrinin qüvvələri tərəfindən darmadağın edilib. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Tigr yüngül zirehli transport yorularının və texnikanın dəstəyi ilə şəhərə daxil olan Rusiya bölmələri ilə küçə döyüşlərinə girən Ukraynalı döyüşçülər onları böyük itkilərə məruz qoyublar. Oku 24 Cum xəbər verir ki, bu haqda hazırda Xarkovda olan jurnalist Haqqın Az və Virtualız Ork saytlarının rəhbəri Eynullah Fətullayev bildirir. Hazırda şəhərin küçələrində Rusiya ordusunun məhv edilmiş xeyli hərbi texnikası var, onlar pərən-pərən salındılar və geri qaçmalı oldular. Ukrayna ordusu çox şücaətlə döyüşür, yeni nəsil müharibə taktikası tətbiq edir, Fətullayev bildirib. Düşmən tamamilə demoralize edilib. Bilavasitə Xarkovda yolun ortasında öz hərbi texnikalarını atıb qaçıblar. Ukrayna qoşunlarına 5-10 nəfərlik qruplar halında təlim oldular. Hətta bir Ukrayna döyüşçüsü görəndə belə təslim olurlar, vilayət rəhbəri bildirib. Sinequb bildirib ki, hazırda düşmən Lipetsk, Volçansk və Belqorod istiqamətlərində hücuma cəhd edib. Rusiya texnikasının ayrı-ayrı kolonlar şəklində hərəkətini qeydə alırıq. Ukrayna silahlı qüvvələri öz mövqelərindədir və fəal mübarizə aparırlar, o deyib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.